Gəncə şəhər mərkəzi kitabxanasının oxuz zalında da 20 yanvar Ümumxalq Hüzün Günü ilə əlaqədar 20 yanvar Unudulmaz Qan Yaddaşımız adlı anım tədbiri baş tutub. 30 il bundan öncə yanvarı ayının 19-undan 20-sinə keçən gecə Sovet İmperiyasının Azərbaycan xalqının başına gətirdiyi qanlı faciədən danışılıb, Azərbaycanın süverənliyi, istiqlaliyyəti və ərazi bütövlüyü uğrunda canlarından keçən bütün şəhidlərin göstərdiyi şücaət dilə gətirilib. Bu tarix Azərbaycanın istiqaliyyət yolunun əsası kimi, milli məfkürəmizin azadlıq istəyinin oyanış günü kimi önə çəkilib. Sovet ordusunun Bakıda müstəqil dövlət yaratmaq və öz süverənliyini əldə etmək üçün ayağa qalxan dinc əhaliyə qarşı törətdiyi misli görünməmiş qətliamla Ulu Öndər Heydəliyevin etiraz səsi ucaltdığı vurğulanıb. Tədbir iştirakçıları bu qanlı cinayətin insanların azadlıq eşqini söndürə bilmədiyi, xalqımızın qanı bahasına da olsa öz dövlət müstəqilliyinə qovuşduğunu vurğulayıblar.